Ya onlar da bilirsiniz ne yani, kürlemeyi çok bizim de var. Hayret çocuklar böyle. Kanka, o eksotikler... Karanik hamuk maçyaları, işlek çaylıkları. İşlek çaylıkları. Öyle bakanda bir şey hatırladı. Dünyanın her yerinden alınan çaylıklar var burada. Benim de hobim biraz səyahətlərdir, gəzməkdir. Dünyanın bir 65 dövlətində olmuşam. 60-ından burada nümunələr var. Amma elə nümunələr var ki, mənə alıb göndərib dostlarımız, tanışlarımız ki, biliblər ki, bizdə belə bir maraq var. Dünyanın hər yerindən yığılan işlək çayniklərdir bunlar. İşlək çayniklərdir. Və cəmaatın da marağına səbəb olduğu üçün muzey halında bunu qoruyub saxlayırıq. İndi gələn otel çayını, onu elədilər, fantaziya elədilər, artırı yıqalacaq. Gördüyümüz bu quş formasına bənzəyən çaynik Sadiq müəllimin kolleksiyasına daxil olan ilk çayniklərdəndir. 1995-ci ildə İsrail dövlətindən alınaraq kolleksiyaya daxil olunubdur. Sifarişinə hazırlanıblar, onların ikinci nüstəsi yoxdur. Əlimdə tutduğum bu nümunə, bundan ikinci yoxdur. Sifarişlə hazırlanıb, süfrəmizdə səbilin, süfrə üstündə çaynik, baxın, işlək çaynikdir. İşlək. Bunu da Bakıda bir xanım heykəltaraş, həm də rəssam, o mənə sifarişlə hazırlayıb verib bunu. Bir dəfə kataloqların dilində belə bir çaynik, oxşar çaynik bir gördüm və bunu mən sifariş verdim. Bu çaynikə hazırladılar, bundan da yoxdur, ikinci nüsxə yoxdur. Kolleksiyamızda olan bu telefon oxşarı çayını İtalya'dan alınıb, bu da unikal bir modeldir, hər dəfə rast düşən bir şey deyil, ancaq bu da işlək çaynıqdır. Fantaziya elədilər, artırı yıqalaca ki, əcdahəyli çaynıqdır. Bir neçə gündür ki, burada Küngüt kəndində qonaq olmuşuq və eşitdi ki, belə bir muzey var, çaynıq müzeyi çox maraqlı gəldi. Çox maraqlandı, bir xanım olaraq da çox diqqətimi cəlb elədi. Hər halda bura gələnlərin ən çox verdiyi suallardan biri bu olur ki, niyə bəs çaynik, niyə başqa bir şey yox? Əslində bu da bir təsadüfün nəticəsidir. İlk çaynikim mənim alınandan sonra o biri devlətlərdə də baxdım, gözüm elə çaynik axtara-axtara, çox gözəl çayniklər rast düşdüm və buna görə kolleksiyanın sırf çaynik istiqamətində oldu. Çaynik elə bir şeydir ki, insanları bir-birinə birləşdirən, insanlar bir yerdə oturanda onlara nə birləşdirir? Çay süfrəsi, çay stolu. Braziliya. Hə. Tam sadəcə arxar.